Assalamu aleyküm. Mən ismim Hamidullah Sərvarbek. Mən robototexnika kursu oxucusuyam. Bizə Arduino qəngəmizə bir ay oldu. Mən hazır Arduino yardımində lampçıq ilə yakıb bərəm. LED lampalar təyyar oldu. 3 knopka ilə yakıb ölçürəmiz. Bu həm lampıçıq ilə arxı bob yanadı. Qadırlı dostlar, doğrusu aysam, mən özüm hələ milli nəsələrini yasaq bilməyəm, mən pulumdan gəlmədi. Ləkin okulçularımız yaş borçuna qaramasından şunu vəzlərini yasaq bulturtdular. Öyləmiş ki, milli okulçularımızın gələcək əlbəttə büyük boladı. Sizlərəm robototexnika kursunu təfsir qılamız, DataKids-də kütəmiz.